Dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Yeni bir əla həyətimiz satışa çıxıb. Alt hissəsi qaraj, mərtəbə arası monolit beton. 5 otaqdan, 6 otaqdan ibarətdir. İzləmədə qalın, mən sizə bütün məlumatları nəzərinizə çatdıracağım. Qapısının ağzına kimi asfalt yoldur, demək olar ki, bu hissəsi qarajdır. Gəlin, evin hissələrini mən sizi tanış edeyim. Çox əla qiymətdən təklif olunur. Evin və torpağın kupçası var. Arxa tərəfdə belə bir həyətən sahə var. Buraya da keçid qoyulub. Burada belə bir növbəti ehtiyat otaq, radiator xətləri çəkilib, görürsünüz dəyərli dostlar. Çox əla qiymətdən təklif olunur. Masazırda yerləşir. Rəhmətli Qənə Başıyeva küçəsindədir. Qapısının ağzına kimi asfalt yoldur. İndi xırda az qruntovoy şebenli hissə var. Mərtəbə arası monolit betondur, qaraj sahəsidir. İkinci mərtəbə qalxan pilləkəndir, turab, mərkəzi kanalizasiya var. Evin çöl görünüşünü gördünüz artıq burada bu yerdən 3 ədəd idi. Biri artıq satılıb, bura həyətyanı sahəni sanitar qovşağı, kombo otağı burada əlavə sanitar qovşaq. Bütün incəliklər düşünülüb dəyərli dostlar, hazır vəziyyətdədir. Sağ ağacların hər biri quraşdırılıb. İndi gəlin üst hissə ilə mən sizi tanış edim. Əslində evin həyətyanı sahəsi kiçik olmasa, fasadını biraz kənardan götürə bilsəm çox bəyənəcəksiniz. Çöl görünüşü olduqca yaxşıdır. Sadəcə həyətyanı sahə kiçik olduğundan mən istədiyim formada burada deməli həyətdə bir maşınlıqdır, sadəcə çox enli olduğunu istədiyim formada çəkiliş eləyə bilmədim sözün açığı. Mətbəxdən terrasa çıxış. Mən sənə daxildən də o hissələri göstərim. Paket kupçalı evdir. Qiyməti 105 min manatdır. İstipol olan, qranit olan yerlər istipoldur. Burada solda yerləşir evin qonaq otağı. Baxın, belə bir qonaq otağı. Daha sonra belə bir yataq otağı, qoşa kubik, ümumi mərtəbənin yekununda beton kəmər, mərtəbə arası monolit beton. Burada növbəti belə bir yataq otağı. Deməli aşağıda 2 ədəd ehtiyat otağı, 2 ədəd otaq. Burada 3 ədəd otaq, ümumi 5 otaq. Hamam sanitar qovşaq aşağıda da var, burada da var. Mətbəx sahəsi, alt hissəsi qaraj. Start qiymət 105 min manatdır. Alıcılara endirim olunacaq. Özü də elit bir küçənin kənarıdır, yəni elə belə küçə deyil. Gəlib baxanda yerindəcə görəcəksiniz, kollektiv sistemdə burada yığılıb. Hardasa 13-14 metr enliyində bir məhəllənin kənarındadır. Yaxınlığında metroya gedən marşrut keçir. Əlaqə saxlamağı unutmayın evimizə baxış keçirmək üçün. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.